Bizə alkin verib X, Y və hidrogen atomlarının sayı A'dır, Y də açıq 4'dür. X-in nisbi atom kütləsi 82'dir. Alkinlərdə 14'ün çıxılsın 2 bərabərdir 82. 14 n bərabərdir 84. N də bərabərdir 6. Deməli, bizim X-imiz C6H10'dur. C6H10. Vur 2 çıx 2. Alkindən gedirsə. Deməli, digərində hidrogen sayı H6'dır. Deməli, bu C4H6'dır Y-imiz. Çünki buradan hidrogeni 2'nin çıxılsın 2 bərabərdir 6 tapanda 10'dan 4 az. Oradan da n eləyir 4 karbonu var. Deməli, 14'in çıx 2-dirsə, n yerinə 4 yazanda 56 çıxılsın 2, o da bərabərdir 54. Z-in qiyməti də oldu 54.